indi mən yaşda idmanla məşğul olmaq olmaz. Əgər öyrənmirsənsə, mən yaşa gələndə qətiyyən idmanla məşğul olmaq. Yürüş də eləmirəm xeyir. Ancaq üzməklə bəzən və ən əsası hər gündəlik duş qəbul eləməklə. Eyni zamanda vəssalam, bu idman, bu yaşda idman düzdür. Daşdan yumuşaq nə verirlər onu yeyirəm. Amma ürəklə yeyirəm. Yəni, heç bir vaxt belə, necə deyim, demirəm, bunu istəmirəm, onu istəmirəm. Amma indi biraz şəkərim olduğuna tutaq ki, indi orada konfetsad var. 2004-cü ildən ki, Almaniyada dedilər şəkəriniz var. O şəkərə qarşı janumet atıram. Bugün də onu davam etdirirəm və birdən olur da tamahdır. Güc gələndə şəkər qalxır, 180 zada gedir. Bir də görürsən ki, özümü saxlayanda gəlir 130 zada düşür. Yəni, bunlar hamısı o aristokratiki bir xəstəlikdir. Bunu yəni elə tənzimləyə də bilərsən, tənzimləyə də bilməzsən. Amma bizdə Allaha şükür, indi hər gün toydur. Bir dəfə dedim birinə ki, Karlovarda dincəlirdik, dedi gedək yeməyə, dedim yemirəm, biraz arıqlamaq istəyirəm, çünki su da içirdin, gəzirdin də, doğrudan da mən məsələn bu dəfə Karlovarda yayda olanda bir 10 kilo arıqladım. Dedi ki, nə olsun ki, səhər gedəsən, gedən kimi dalbadal bir 3 toya getsən, məsələn, gətdən həmin çəkini ödəyəsən yerini.